Rusiya xarici işlər naziri Sergey Lavrov bu gün və sabah Ermənistanda işgüzar səfərdədir. Mayın 10-u 11-ində isə Rusiyalı nazirin Azərbaycan səfəri gözlənilir. Səfər zamanı müzakirə olunacaq məsələlər və qəbul olunacaq qərarların regiondakı proseslərə təsirini Millət vəkili Arzu Nağiyevlə müzakirə edəcəyik. Hoş gəlmisiz Arzu müəllim. Təşəkkür edirəm dəvət üçün. Arzu müəllim, Rusiya xarici işlər nazirinin regiona səfərinin məqsədi nədir? Əgər səhv eləmirəmsə, 2-ci Qarabağ müharibəsindən sonra Rusiyalı nazirin ilk səfəridir regiona. Ümumiyyətlə Rusiya xarici işlər naziri Gie Lavrovun edəcəyi səfərlə bağlı Mariya Zaharova açıqlama verdikdə də o qeyd etmişdi ki, məs ayın 5-i, 6-sı ətrafəsində o Ermənistanda olacaqdır. Ondan sonra bir müddət keçdikdən sonra ayın 10-u, 11-i bu ərəfədə də Azərbaycanə səfər edəcəkdir. Düşünürəm ki, Ermənistanda səfər bir neçə məsələləri ə Qabarda belə əsas məsələ ondan ibarətdir ki, parlamentin növbədənkənar seçkilər iyun ayının 20-sidir, artıq vaxt daralıb. Ermənistanda da vəziyyət gərğindir, istər siyasi baxımdan, iqtisadi baxımdan. Mən düşünürəm ki, məs paşinyan hakimiyyəti ilk ə addımını seçki öncəsi məs Rusiyadan atmışdı bildiyiniz kimi cənab Putinlə gördük, görüşdükdən sonra həm təlimat xarakterli görüş idi və bu istiqamətdə indi də nəyin bahasına olur olsun çünki maraqların toqquşduğu bir regiondur o seçkilərlə bağlı əsas məsələ birinci məsələ o ola bilər. İkinci məlumdur ki 10 Noyabr sazişi ilə bağlı hər bir tərəfin götürdüyü öhdəliklər var. Ermənistan da çox ciddi öhdəliklər götürüb, lakin ordakı millətçi radikal qruplaşmalar, hansı ki, özlərinin də namizədləri var, bunu həm qoçarıyan, təmsilində də demək olar. Yəni əsas məsələ ondan ibarətdir ki, o maddələrin yerinə yetirilməsi istiqamətində Mən düşünürəm ki, məs Ermənistan rəhbərliyi ilə ə, ciddi danışıqlar ola bilər. Çünki istər Zəngəzur dəhlizindən bağlı, istər digər istiqamətdə ə, bu parlament seçkilərinə qədər problemlər yaşanmaqdadır və yaşanacaqdır da. Çünki son vaxtlar sərhəddə baş verən insinternetlər öz ə, özlərinin içində olan problemlər bu bir daha göstərir ki, mütləq şəkildə ə nüfuz sahibi olan, yəni Ermənistan üçün çox ciddi təsirə malik olan Rusiyanın məs yüksək ranklı xarici siyasətə cavabdeh olan bir şəxsin onlarla görüşü mütləq olmalıdır. Y yəni əsas düşünürəm ki, seçkilərlə bağlıdır ə e, məsəl o noyabr sazişi ilə bağlıdır və onların yerinə yetirilməsi, kommunikasiyaların açılması, sərhədin demarkasiyası, delimitasiyası məsələsi əsas gündəmdə olan məsələlərdən biri ola bilər. Ha, arzun müəllim e, Ermənistanın minalanmış ərazilərinin xəritələrini Azərbaycana təhfil verməməsi bax bu müzakirə mövzusu ola bilərmi səfər çərçivəsində? Mən düşünürəm ki, bu e, daimi olacaqdır və o olmalıdır da. E, çünki e, parlamentlər arası assambleyanın e iclasında da hansı ki Sankt-Peterburqda bu yaxından keçilmişdi. E, Azərbaycan parlamentinin sədri e, xanım Sahibə Qafarova da bu məsələni çox ciddi sürətdə qaldırmışdı. Yəni əsas e, böyük qayıdışın təməlini e, cənab prezident Zəngilan Cəbrail səfərində qoydu, lakin burada da əsas məsələ ondan ibarət ki, böyük qaydışa tam şəkildə nail olmaq üçün ilk növbədə minalardan təmizlənmə. Minalardan təmizlənmə məsələsi də çox ciddi durur. Artıq istər Birləşmiş Millətlər Təşkilatı səviyyəsində, digər beynəlxalq strukturlar səviyyəsində Ermənistana təziq mexanizmindən istifadə etməlidir. Nə qədər desələr də ki, xəritələr yoxdur, xəritələr var, çünki xəritəsiz heç bir minə bastıla bilməz. O partlanmayan sursat başqa məsələ, e, eyni zamanda xaosik şəkildə atılıb getmiş sursat başqa məsələ, lakin e, Rusiyada özü gözəl bilir ki, həmin xəritələr qaytarılmalıdır. Əks halda regionda e, nə qədər ki, böyük qaydış başlamayıb, sülhün bərqərar olması çox çətinlik törədə bilər. Buna görə də düşünürəm ki, e, məs e, həmin o xəritələrin qaytarılması məsələsi də gündəmdə olan ciddi müzakirə mövzularından biridir. Arzu mənim Azərbaycanın son humanist addımı, yəni 3 erməni hərbi qulluqçusunun Ermənistanə təhvil verilməsi məsələsi də müzakirə oluna bilərmi? Bilirsiniz, ümumiyyətlə Azərbaycan prezidenti birbaşa çox humanist bir addım atdı. 3 erməni hərbiçinin qaytarılması yəqin ki, bunların terrorda elə bir ciddi ə əlaqəsi olmadı və istintaq gətirdi. Məsul 3 nəfərin qaytarılması bu humanis bir addımdır. Yəni biz bunu qaytarmaya da bilərdik, lakin bu gün Ermənistan ümumiyyətlə cəmiyyətində, Ermənistanda bu proses çox ciddi bir prosesdir. Çünki istər bu gün Ermənistan hakimiyyətinə təsir mexanizmi kimi, eyni zamanda Paşinyan hakimiyyətinə təsir mexanizmi kimi ümumiyyətlə regionda Ə, sülhün pozulması istiqamətində ən ciddi məsələlərdən biri məhz ermənlərin dırnaqarası əsir adlandırdıqları hərbi əsir adamdır o şəxslərdir. Onun da 3 nəfərinin qaytarılması çox humanist addım kimi dəyərlənməlidir və Ermənistan da bundan nəticə çıxartmalı istər xəritələrlə bağlı, istər digər istiqamətlərdə istər ə, müəyyən kommunikasiyaların açılması istiqamətində, yəni qarşılıqlı addımlar olduqca, üz-üzə gəldikcə bu proseslərin həllində ə, həmin o ə, 10 noyabr sazişindəki hamının hamiya dəyişdirilmə prinsipi digər məsələlər gündəmdə olmalıdır və düşünürəm ki, bu bu da müzakirə obyekti olaraq qalmalıdır. Aha. Arzu Məhəmmədov Atətin Minsk qrupunun həmsədrlərindən biri kimi Rusiyanın xarici işlər nazirinin Ermənistan'a səfərini bu istiqamətdə necə qiymətləndirmək olar? Ümiyyətlə məlumdur. məlumdur ki, Rusiya bu proseslərdə bir açar fiqurdur. Yəni istər regional məsələlərdə, istər beynəlxalq təşkilatlarda, ə, dağlıq Qarabağ vaxtıyla olan problemlər, eyni zamanda bunun çözülməsində Rusiyanın birmənalı şəkildə rolu danılmaz deyildi. Eyni zamanda S.R-dən qalan o problemlərin də həllində Rusiya ə, bu məsələlərdə mütləq şəkildə öz fikrini bildirən bir dövlətdir və bildirməli idi. Bununla bağlı bildiyiniz kimi Rusiyanın prezidenti cənab Putinlə Fransa prezidenti Makron arasında telefon danışığı olub və bu danışıqda yenə də ATƏT-in Minsk qrupunun həmsədrlərinin məs regionla bağlı problemlərin həllində öz işinin davam etdirilməsi məsələsi gündəmdədir. Yəni bunlar bunu çalışır istəyir. Yəni məlumdur ki, ATƏT-in Minsk qrupunun təmsilçiləri ee son 30 ildə deklarativ bəyanatlardan bir addım da o tərəfə getmədilər. Eyni zamanda Birləşmiş Millətlər Təşkilatının Qara Bağla bağlı 4 qətnaməsinin həllini məs Azərbaycan dövləti, Azərbaycan ordusu ee tam şəkildə hərbi üsulla bunu həmin qətnamələri yerinə yetirdi. Çox təəssüf ki, əsas təmsilçilər sadəcə bəyanatlar verdi. Çünki illərlə əgər belə dağıdıcılıqla, eyni zamanda vandalizmlə məşğul olardılarsa, olublarsa və atətin misqub təmsədliyi də ümumiyyətlə bunlara belə biganəlik yanaşıbsa, demək olar ki, onlar öz işlərini yerinə yetirməyiblər. Öz funksiyalarının üzərinə düşən işləri sadəcə olaraq hansısa bəyanatlarla bitiriblər. Buna görə də bu gün regionda marağı olan istər Qərb dövlətlərinin, istər Rusiyanın, istər Amerika Birləşmiş Ştatlarının birmənalı şəkildə sülhün bərqərar olması istiqamətində addımlar atırması vacibdir. Bu da nədən doğur? Bu gün ATİM-in müskubunun həmsədrləri minalardan təmizlənmə məsələsinə ciddi fikir verməlidilər, böyük qaydışın təməlini qoymaq üçün regional məsələlərdə regional dövlətlərin maraqlarını nəzərə almalıdılar və bu prinsipdən çıxış etmədlər ki, böyük qaydış olsun və sülh bərqərar olsun. Sülhün bərqərar olması istiqamətində onlar ciddi addımlar atmalı. İndiyə qədər hansı addımlar atıblarsa, konkretlik artıq konkretliyin ortaya qoyulması zamanı düşünürəm ki, gəlib çatıb. Buna görə də həm Fransa həm Rusiya, həm Amerika Birləşmiş Ştatları bu işdə maraqlı olmalıdır. Məs cənab Putinlə Macron arasında olan telefon danışığında da bu atətin müsqüf təmsədərliyinin yerdən bərpası məsələsi, ciddi məsələlərin həllində 10 noyabr sazişinin məhz həyata keçirilməsində rolları danılmazdır. Təbii ki, e, istər Fransa, istər digər havadar dövlətlər Ermənistanla başqa rakurstan yanaşırlar, lakin düşünürəm ki, e, kollegyal addımlar atılması vacibdir. E, Türkiyənin marağı nəzərə alınmalıdır. Eyni zamanda bütün regional dövlətlər, istə Riyan, istə Gürcüstan və digər Azərbaycanın dost dövlətlərinin də maraqları bu çərçivədə nəzərə alınmalıdır. Arzmuəllim e, Sergey Lavrov Ermənistan'a səfərinin ardından Moskvaya dönəcək və mayın 10-u 11-ində Azərbaycana səfər edəcək. E, bax, sizcə bu e, səfər bir neçə gün aralıqla nəyə görə baş tutur? Bilirsiz, xarici siyasətdir bu çox ciddi məsələdir. Mən düşünürəm ki, birincisi məruzə məsələsidir. Yəni baş verən hadisələri ciddi şəkildə məruzə edib, ondan sonra ə, təhlillər aparılıb və ə, hansı nəticə ilə Ermənistandan hansı dəqiq nəticələr əldə edilibsə, bu Rusiya rəhbərliyinə məruz olunmalıdır və ondan sonra müvafiq qərarlar qəbul olmalıdır. Məs ikinci məsələ düşünürəm ki, eee ikinci dünya müharibəsində qələbə ilə bağlı olmalıdır o paradda iştirakla. O paradın mən Moskvada keçiriləcək paradı nəzərdə tuturam. Ondan sonra məsələn xarici işlər naziri kimi bir rankda olan şəxs düşünürəm o paradda iştirak eləməli. Ondan sonra ayın 11-i o Ərafədə yenidən Azərbaycanla gəlib yenə də o prosesləri həm hazırlıqlı olmalıdır. Azərbaycan tərəfinin suallarına cavab vermək üçün və hansı addımların atılması da məsul cavablardan əsaslı olacaqdır. Yəni burada ciddi bir problem yoxdur. Çünki bir dövlətə ə, səfər edilir. O dövlətin səfərinlə bağlı, səfərin yekunlarla bağlı məruzə olunur, təhlillər olunur və həm suallarla bağlı ikinci dövlətə ə, onlar öz səfərini davam etdirir. Arz mənim hazırda Ermənistanda Rusiyaya münasibət bir mənalı deyil. Səfər İrəvanda necə qarşılanıb bilər? Həm də nəzərə alaq ki, Ermənistanda hazırda seçki öncəsi gərgin vəziyyət hökm sürür. Bilirsiniz, bu gün Ermənistanda istər Qərb, istər Rusiya, istər digər dövlətlərin öz özəl maraqları var. Hı -hı. Məlum məsələdir ki, istər Qərb, istər Rusiya birmənalı şəkildə özünün namizədi olsaydı, çoxdan Paşinyan hakimiyyətini ya devirmişdi, ya da istifaya göndərmişdi. Bu gün Paşinyan ciddi cəhətlə Yunanı niyimisində qələbə çalmaq istəyir və bu qələbənin davamı olaraq baş nazir postuna yiyələnməyə çalışır və bunu da bir sıra dövlətlər təbii ki dəstək verir. Rusiya məsələsinə gələndə bütün müxalif qüvvələr arasında belə bir şayələr, söhbətlər, ümumiyyətlə belə bir müzakirələr aparılır ki, Koçaryan məs Rusiya prezidenti cənab Putinlə dostluq əlaqələri var. Rusiya bu işdə bunlara kömək edəcək. Yəni düşünürəm ki, bunlar hamısı siyasi gedişlərdir. E, Qəsdən müxtəlif elektoratları qarşı-qarşıya qoymaqdan ibarətdir. Yəni e, istər Paşinyanın dəstəkciləri, istər e, Koçarayanın dəstəkciləri, digərləri, bunlar qarşı-qarşıya durub və ümumi bir ortaq məxrəcə gəlməlidirlər. Yəni Rusiyaya qarşı e, o artan e, neqativ e, necə ola bilər ki, əgər bu gün e, böyük bir hərbi kontingent məs onların ərazisindədir. Eyni zamanda Ermənistanın sərhədini bu gün Rusiya e, hərbiçiləri qoruyur və e, Rusiyanın vasalı kimi e, daimi Ermənistan çıxşidir. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdür və s. Hı -hı. Yəni bu üzdə bir görüntü yarada bilərlər ki, Rusiyaya qarşıdır ki, Qərbə xoş olsun. Yəni Qərbin də e, Ermənistanı dəstəkləyən Fransa kimi digər dövlətlər kimi e, bir arxaları var deyək də, burdur mağarası arxalar. Çünki onların da öz siyasi, iqtisadi və digər maraqları var. Buna görə də bu üzdə görünən məsələ ola bilər. Ancaq ciddi cəhdlə onlar Rusiyaya qarşı hansı addım atmaqları bu e, sual doğran məsələlərdir. Çünki istər son vaxtlar demoqrafik məsələlərə də baxanda, miqrant kütləsinin köçüb köçməyinə də baxanda, hiss olunur ki, bunlar Rusiya ilə daha sıx ə, əlaqəlidirlər və heç bir vaxt adi Ermənistan vətəndaşı istəməz ki, Rusiya qarşı nifrət və yaxud kin həddən artıq böyüsün. Düşünürəm ki, bu seçki qabağı manevrlərdir. Arzumağam siz qeyd elədiniz ki, Paşinyan öz rəqiblərini seçki öncəsi zəiflətməyə çalışır və ə, belə deyək, zərərsizləşdirməyə çalışır. Ümumiyyətlə 20 iyun seçkilərində növbədənkənar parlament seçkilərində kimin şahsını daha yüksək qiymətləndirirsiniz? Mən düşünürəm ki, ümumiyyətlə Paşinyana elə bir ciddi alternativ yoxdur. Çünki əvvəllər ə, erməni xalqı ümumiyyətlə Qarabağ məsələsində çox aqressiv hərəkətlər edirdilərsə ki, Ə, sülh barədə addım atılmasın, Türkiyə ilə sərhədlər açılmasın, ümumiyyətlə Zəngəzur dəhlizindən Naçivanı birləşdirən və ya Ermənistan ərazisindən keçən dəhliz olmasın, Qazağın barxudarı tərəfindən olmasın və ə, çünki Qarabağ məsələsi ə, bunları birləşdirən ümumi ideya idi. Bildiyiniz kimi, qondarma soyqırım, Qarabağ məsələsi, bir də kilsə məsələsi bunlar ortaya tutulardığı bir ideya idi. Bu gün o ideyalar hamısı fiyaskoya uğrayır. Ona görə də düşünürəm ki bu bu namizətlərin içində yenə də sülhü seçən, sül istiqamətdə müəyyən addımlar atmağa çalışan Paşinyandır. Və Paşinyanın komandası. Çünki daha ciddi aqressivlik bunlarda hiss olunmur. Bir də elektorata gələndə əvvəllər 30%, faiz, 27% faiz bunu dəstəkləyidilərsə, artıq bu rəqəm 40-a, 44-ə, 45-ə çatır. Yəni ki Rusiyanın yenə də qeyd eləyirəm söhbətimizin əvvəllər kimi əlavə bir namizəd olsaydı çoxdan bu məsələ həll olmuşdu. Düşünürəm ki Paşinyanın şansı daha çoxdur. Paşinyan tək başına hakimiyyət yarada qura biləcəyimi yoxsa koalisya Koalisyada getsə tək başına hakimiyyət inandırıcı görünmür çünki Qarabağ klanının da gücü çoxdur, eyni zamanda Qərbün dəstəkçilərinin də gücü çoxdur, Soros fondunun öz marağı var. İnandırıcı görünmür ki, Paşinyan təkbaşına hakimiyyət qura bilsin, lakin çoxluq onda ola bilər. Təşəkkür edirəm arzun. Siz sağ olun, minnətdaram. Ol. Qonağımız Millət Vəkili Arzu Nağıyev idi. Biz Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun Ermənistan'a səfərini müzakirə edirdik. Görüşən edək.